Azərbaycanın Türkiyəyə, Türkiyənin də Azərbaycana təşəkkür etməsinə görə yoxdur. Bunu Real TV-yə müsahibəsində Türkiyə parlamentinin NATO-dakı nümayəndə heyətinin rəhbəri, sabiq xarici işlər naziri Məvlud Çavşoqlu deyib. Məşayxan Ağayevin qonağı olan politoloq bildirib ki, Azərbaycanın onun ürəyində xüsusi yeri var. Avropa Şurası Parlament Assambleyasına getdiyimiz zaman cənab prezidentimiz Ərdoğan tapşırdı ki, Türkiyənin haqqını müdafiə eləyin, Azərbaycanı da yalnız buraxmayın. O zamanlarda cənab prezident İlham Əliyev bizim Avropa İttifaqına çıxışımıza görə zəng edib Rəcəp Tayyərdoğana təşəkkür etmişdi cənab Ərdoğan da demişdi ki ay qardaş təşəkkürə nə ehtiyac var onlar da sizin millət vəkilinizdir